Başlayın. Allah Tebarek ve Teala Kur'an-ı Kerim'in mübarek ayelerinin birinde buyurur ki Allah yolunda öldürülenler öldü mü? Onlar dirildiler ve Allah yanında ruzilenirler. Yani Allah'ın verdiği cennet onların bu dünyada şehadetlerinin əvəzidir. Bugün burada cəm olmağımız onların keçdikləri həyat yolunun, onların şəhadətinin əvəzini qaytarmaq üçün deyil. Biz zaten istəsək də bunu əmələ gətirə bilmərik. Biz şəhidlərimizin hamısını tanımırıq. Amma şəhidlərimizin hamısına borcluyuq. Özümüz də borcluyuq. Bundan sonra gələn nəsillərimiz hər nə qədər qiyamətə qədər olacaq, onlar da şəhidlərimizə borcludurlar. Bugün fəxrlə qeyd edə bilərik ki, Azərbaycanımızın işğal altında olan torpaqları məhz şəhidlərimizin və əziz qazilərimizin əziyyətlərinin, zəhmətlərinin canı qanı bahasına olan şəhadətlərinin əvəzidir. Çox xahiş edirəm ki, Azərbaycanın himnini oxuyacağıq. Əllərimizi qoyaq sinələrimizin üstünə. Bunun mənası odur ki, bizim ürəklərimiz şəhidlərimizlə döyünür. Bizim ürəklərimiz qazilərimizlə döyünür. Hamılıqla Azərbaycanın himnini oxuyaq. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın, şanlı vətəni, səndən ötürü qan tökməyə cümlə qazırız, səndən ötürü can verməyə cümlə qadırız. Üç rəngli bayrağınla məsud yaşa, üç rəngli bayrağınla məsud yaşa. Minlərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə mindir məhəbbət, sinəndə tutmuş məkan, namusunu hifz etməyə, bayrağını yüksəltməyə, namusunu hifz etməyə, cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Mən istəyirəm sözü Elçin qardaşımıza verək. Buyursun inşallah, o da öz ürək sözlərini desin. Hacı, məndən qabaq demək olar, mənim ürəyimdən keçən sözlərin 99%-ni dedir. Amma mən şəhidin bir sözünü demək istəyirəm. Oğlumun yəni. Biz hər yerdə bulaq görmüşük, yol görmüşük, səvab işli. Şəhidin belə bir sözü olub, onun da qazi dostları dedi. Deyirdi, Hacı, biz də deyəsən Ömər Fəzağa kimi susun. Harada bulaq gördüsə, bilin, orada şəhid var. Yəni, bu işi təşkil edənlərdən də Allah razı olsun. Amin. Mən çox danışa bilməyəcəm, yəni, başqa atalar da var, başqa şəhidlər də var. Yəni, hər bu şəhid bulağını görəndə, bu şəhidləri biz yadır.
sen diyeceğin kadar. Allah bütün şehitler bize rahmet eylesin. Gaziler bize de can sağlığı. Ben şahsen sizin karşınızda baş ayırım. Allah sizden razı olsun. Allah sizi var eylesin. Sizin evladlarınız bu günler bizim başımızın uca olmağının səbəbkarıdır. Ne kadar sizin yanımızda olsak da bu azdır. Biz size borçluyuz. Şehid ağaları, bilirəm ürəyimiz yanır. Bilirəm ürəyimiz yanır. Cavan verdi, cavan dağı çok ağır olur. Ama ben size emin edirəm. Bir ruhani kimi size emin edirəm ki, İnşallah ki, cennette alacağınız mükafatı görəndə sevinəcəksiniz. Şehid ataları, sizə canımız qurban. Allah sizdən razı olsun. Həmin o ərəfələrdə mən bir şəhidimizi də dəfn elədim. Qiyas qardaşımız buradadır. Xahiş edirəm, gələrsən bura inşallah. Allah o qardaşımızı da rəhmət eləsin, şəhidimizi. İstəyərdim sən də bir ürək sözü deyəsən. Vallahi nə lazımdırsa Allah köməyiniz olsun, hacı dediniz. Allah Tealanın bir kəlamı var ki, onlar öldü demin, onlar diridir. Bu bizə vəs edir. Həm Allah dərgahında uca məqamdadırlar, həm də yerdə yaşayanlar onlar uca tuturlar. Allah qazilərimizi qorusun, şəfa versin, ordumuzu qorusun. Ruhları şad olsun. Cəmi şəhidlərimizin, burada olanların, olmayanların hamısı qəbrin nuruna da olsun inşallah. Şəhid ailələrinə də, əzizlərinə də, bizlərə də Allah təala səbr versin. Amin inşallah. Allah razı olsun. Allah sağ olun. Allah sizi var etsin. Bu mərasimimizdə şair bir qardaşımız Şükür Müseyboğlu iştirak edir inşallah. Onun da sözləri var, buyursun. Hörmətli tədbir iştirakçıları, mən sizin hər birinizi salamlayıram. Əziz şəhid ailələri, sizin qarşınızda baş əyirəm. İndi şəhid analarına mənim bir şeirim var, onu söyləmək istəyirəm. Başınızı dik tutun. Oğlun şəhid oldu ana. Həyat zülmət gəlir sana. Daimi qaldın yana yana. Külün üzlərdən çəkilmir. Oğul deyə ağlayırsan. Xatırlayıb sızlayırsan. Daima yaş saxlayırsan, gözün yollardan çəkilmir. Həyat özü əfsanədir, şəhidlik uca zirvədir. Sorma ondan üstün nədir, ruhu bizlə göylərdən çəkilmir. Oğul verdin vətənə pay, bundan üstün nə olar tay? Sən özünü bəxtəvər say, bu söz dillərdən çəkilmir. Şəhid haqdan gələn səsdir, bizimki quru nəfəsdir. Onlar cənnətə tələsdi, haqqı bizlərdən çəkilmir. Biz onların haqqındayım ve uca tutmalıyıq. Biz onları daimi unutmamalıyıq. Allah hamısına rəhmət eləsin. Müharibə gedən ərəfələrdə... Hacı. Bir kəlmə. Şəhidin ümumi şovlaşı. Nə deyim, mən o balasını... Bəli, bağışlayın, ne istəyirəm? Ben sağ kaldım onu. Bala, atası öldü. Şehit oldu. Bütün ve şehit analarını yani... Allah istedim ki yani... Ben sağ kaldım. İstemezdim. Ben bu dakika hayatta yaşayarken onlar... Ölü kimi yaşlı. Ben de ölüyem. Ben zaten ölüyem. Daha bağışlanmanı istedim. Bağışlanır. Başıfa dönüm bağışlanır. Oğlum bağışla. Ölüm bayağı bırakla bağışla. İnşallah, inşallah. Ona göre bütün genel şahid ailelerine, analara xahiş edilen, başınızı dik saxlayın. Görürsünüz, bugünleri demirler atalar. Ataların da emeği büyüktür. Ama anaların emeği həddən artık büyüktür. Çünkü uşağa terbiye veren anadır. Ata səhər gedir, akşam yatmağa gəlir. Ana bütün günü evladın yanında olur. Ana necə tərbiyə verərsə, evlad da elə böyüyər. Qəhrəman evladın anasınla qiymətləndirilər. Atasını, mən, yəni ki, ataların xətirinə dəyməsin, özüm də içində olmaqla, evlad sahibim, üzr istəyirəm hamıda. Amma anaların böyük rolu var. Gəlin anaları, bax, burada alqışlayaq, başların dik olmağını arzulayaq. Allah rəhmət eləsin. Hər birimizdə başımızın tacıdır bu yoldaşlar. Rəhmətə gedən
şəhidlərimiz var. Allah hamısını rəhmət eləsin. Bir də bir şey deyim, bayaqları Hacı bir şeydir. Dedi, onlar rəhmətə geçsələrdi, ürəyimizdədir. Amma baxın, dünyada, elə şəhərdə, Azərbaycanda nə qədər insanlar var. Diriykən ölüdürlər. Amma rəhmətə gedir. Göylərdə uçurlar. Yəni, bizi yuxarıdan seyr edirlər. Bu insanlar bizim qəlbimizdədir. O, bəzi yaşayanlar kimi yox. Ona görə Allah hamısına qəni-qəni rəhmət eləsin, başınızı dik tutun, xahiş edirik. Biz də sizin evlatlarınız, qardaşlarınız. Bizə şəfa versin inşallah. Burada axırıncı sözümü də deyim inşallah, şəhidin qulağının açılışını elan edəyək və bir neçə Quran ayəsi mən tilavət edəcəm, oxuyacam. Baxın, yenə də deyirəm, əziz analar, əziz bacılar, əziz qardaşlar, harada şəhid qəbirsanlığı varsa, gedin onları ziyarət edin. Vallahi eləyirik. Həftədə bir dəfə, ayda bir dəfə, tək də get. Ayşən, bir daha. Ayşən, arxanda. İcazə verin orada açın, orada Quran oxuyun. اللهم صل على محمد وعلى محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يسبح لله ما في السماوات وما في الأرض الملك القدوس العزيز الحكيم هو الذي بعث في الأميين رسولا منهم يتلو عليهم آياته ويزكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين وآخرين منهم لما يلحقوا بهم وهو العزيز الحكيم ذلك فضل الله يؤتي لمن يشاء والله ذو الفضل العظيم مثل الذين حملوا التوراة ثم لم يحملوها كمثل الحمار يحمل أسفارا بئس مثل القوم الذين كذبوا بآيات الله والله لا يهدي القوم الظالمين بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات لا سيما روح المرحوم المغفور المغرور المعلوم شهيد حسين أوقتاي أوغلونون و جمع شهيدلرimizin ruhları şad رحمن الله من يقرا الفاتحه ما شاء الله
Paşam Hanım, bu Hüseyin'in ad günüydü. Ad günüydü bu kompleksin, bu kompleksin açılışı oldu. Neden bu zaruret neden doğdu? Neden fikirleştiniz ki böyle bir iş edersiniz? 30 yaşındaki biriydi. Yoldaşımla gibi ne hasil. Ad günü nasibetinden istedim. Bir de hatıra bir şehitlere, çok hatıra kalsın. Abi de kulak çekeyim. Yatta kalsın, unutulmasın. Bir defa gelende su içende elini yuvanda Ehmet olsun. Yatta kalsın. Unutulmasın. Şehitler da yuvanda ölümler. Onun üstündeki şehitler bize hamsı görsün. Yad elensin. Şehitlere gitsin. Burada biraz böyle, biraz böyle kazandı. Dikkatle baktığında yani adam gözle de görür ki yani müeyyen kadar xərç çekilir de bura. Evet. Bunu hansı hesaba etmişsiniz? Yani? Qarabağ olmuşdur düşmən tapdağı, aldı qisasını, sancdı bayrağı, sağaltdı qan axan hər bir yaranı, vətən uğrunda qan tökdü şəhidlər, öz canını qurban verdi şəhidlər, nə gecəni yatdı, nə də gündüzü, çətinlik görsə də hey güldü üzü. Vətən sağ olsun, oldu sonuncu sözü. Vətən uğrunda qan tökdü şəhidlər. Öz canını qurban verdi şəhidlər. Şəhidlik zirvədir, qeyrət rəmzidir. Şəhid gələcəyin vuran nəbzidir. Şəhid xalqımızın bir ant yeridir. Vətən uğrunda qan tökdü şəhidlər. Öz canını qurban verdi şəhidlər. Kəfənin bayraqdır əziz qardaşım, bu həmin bayrağa qurbandır canım. Göylərə ucaltdı sizi Allahım, vətən uğrunda qan tökdü şəhidlər. Öz canını qurban verdi şəhidlər. Bunlar da belə götürür şəhid anaları. Mən onaram, mən faladam, mən ilqar. Mən yaşaram, ürəyimdə körpəm var. Mən şəhidəm, tək vətən sağ olsun. Sevin anam, cənnətdə bir oğlum var. Mələklər toplaşar başıma mənim. Çəkərlər öz qanadların cismimə. Oğlun təqva libasına büründü. Tanrım nurun yağdıracaq üstünə. Ana, sil gözünü, mən hələ sağam. Ana, sil gözünü, mən hələ sağam. Şuşada bülbüləm, Laçında dağam. Sanma ki ölmüşəm bitib dönürüm. Mən şəhid olmuşam, cənnətdə bağam. Məğrur ol, məğrur ol, əyilmə, oğlun gəlibdir. Aç anam qolunu, sarıl boynuma. Bağışla ayağa dura bilmirəm. Analar inciməz, küsməz oğluna. Analar inciməz, küsməz oğluna. Amandır, ağlayıb saçın yolarsan. Amandır, ağlayıb saçın yolarsan. Üzünü güldürmə alçaq düşmənin. Hər şeyin bir şərəflisi gözəldir. Mən yaşadım şərəflisin ölməyin. Qarabağın dağlarında Qarabağ. Qarabağın dağlarında Qarabağ. Sinəm üstü mərmi izi Yarabağ. Bir dəmirin gücü məni öldürməz. İbadət et, gəl cənnətə mənə bax. İbadət et, gəl cənnətə mənə bax. İzin ver, gözünün yaşını sileyim. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını. Qəlbimi dağlama. Qəlbimi dağlama. Şəhidlər ölməzlərdir, ölməzi
Töşme yanağımı, gözyaşlarımı, kalbimi dağlama, kalbimi dağlama şehit anası. Şehitler masumdu, nurdu, zinetti. Susmayan vicdandı, coşan qeyrətdi. Axı şəhidlərin yeri cənnətdi. Ona yaz saxlama, ona yaz saxlama şəhid anası. Şəhid məzarları, şəhid məzarları pildi, ocaqdı. Vətən torpağında yanan çıraqdı. Şəhidlər ölmür, şəhidlər ölmür, diridir, sağdı. Ağlama, ağlama şəhid anası. Şehitler ölmezlerdi, ölmezi ağlamazlar. Şehitler çerep geyret, tuzalık zirvesidir. Şehitler azadlığın o çimşek zerresidir. Şehitler tarifleşen istiklal türbesidir. Şehitler şimşek gibi bulutlar saklamazlar. Şehitler ölmezlerdi, ölmezi ağlamazlar. Şehitler vətəndaşı, yurdun vətəndaşıdır. Şehitler azadlığın uca heykel daşıdır. Şehitler memleketin, halkın qan yandaşıdır. Şehitler unutulmaz, ölmez, can dağlamazlar. Şehitler ölmezlerdi, ölmezi ağlamazlar. Şehitler ana yurdu, dular candan baha. Şehitler yol açtılar, karanlıktan sabaha. Şehitler ölmez yolla, gedir üzü Allah'a. Şehitler giden yolu, tufanlar bağlamazlar. Şehitler ölmezlerdi, ölmezi ağlamazlar. Zibiller var ona göre geldi. Saftınlar. O Allah çok yazın da şimdi bir şekilde balalarımız kurban olun bak Allah hamısın her şeyi bütün tarihe yazdı. O yeri bahçede. Şerefle öldü. Boyu şerefsizlerin halına. Olur yeri şerefle öldü. Tamam. أَتَّخِذُ مِن دُونِهِ آلِهَةً إِن يُرِدْنِ الرَّحْمَٰنُ بِضُرٍّ لَّا تُغْنِ عَنِّي شَفَاعَتُهُمْ شَيْئًا وَلَا يُنقِذُونَ إِنِّي إِذًا لَّفِي ضَلَالٍ مُّبِينٍ إِنِّي آمَنْتُ بِرَبِّكُمْ فَاسْمَعُونِ قِيلَ ادْخُلِ الْجَنَّةَ قَالَ يَا لَيْتَ قَوْمِي يَعْلَمُونَ بما غفر لي ربي وجعلني من المكرمين وما أنزل على قومي من بعدي من جند من السماء وما كنا منزلين إن كانت إلا صيحة واحدة فإذا هم خامدون يا حسرة على العباد ما يأتيهم من رسول إلا كانوا به